Bakı və Ankaranın Xəzər təliminin hədəfləri. Hansı addımlar atılacaq təhlil? Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan və Türkiyənin region ölkələri tərəfindən ciddi izlənilən hərbi təlimlərinin məkanlarından biri də Xəzər dənizi oldu. İki ölkə sualtı hücum və müdafiə məşqləri edir. Dəniz təlimləri Azərbaycan ordusunun modernləşməsi istiqamətində Türkiyə ilə əməkdaşlığın tərkib hissəsi olmaqla yanaşı həm də strateji hədəflərə malikdir. Bir Türkiyə və Azərbaycan Xəzərdə də birgə hərəkət etdikləri nümayiş etdirir. İki Türkiyə Azərbaycan üzərindən Xəzərdə mövcudluğunun mesajını verir. Perspektiv hədəf Trans-Xəzər layihəsidir. 44 günlük müharibədən sonra Azərbaycan iki mühüm nəticədə əldə etdi. Cənub Qaz Dəhlizi layihəsi yekunlaşdı. Azərbaycan və Türkmənistan arasında mübahisəli yataq məsələsi həll olundu. Beləliklə, Xəzərin hüquqi statusundan sonra Trans-Xəzər layihəsinin qarşısındakı daha bir əngəl aradan qaldırıldı. 23 fevralda Ankarada Türkiyə-Azərbaycan-Türkmənistan Xarici İşlər Nazirliyi rəhbərlərinin görüşü keçirildi. 24 fevralda Türk Konsey ölkələrinin energetika nazirlərinin birinci toplantısı baş tutdu. Azərbaycan, Türkmənistan və Türkiyə prezidentlərinin bu il üç tərəfli görüşünün keçirilməsi planlaşdırılır. Xarici İşlər Nazirliyi rəhbərləri görüşə hazırlıq üzərində işləyirlər. Bu görüşdə Trans-Xəzər layihəsi ilə bağlı konkret razılaşmaların olacağı istisna deyil və Ankara-Bakı ilə birlikdə Xəzərdə hərbi təlimlərlə Trans-Xəzər layihəsinə qarşı çıxacaq ölkələrə mesaj verir. İstisna deyil ki, növbəti hərbi təlimlər 3 ölkə Azərbaycan, Türkiyə və Türkmənistan arasında keçirilsin. Kərim Vəliyev Türkiyəyə getdi. Azərbaycan Respublikası Müdafiə Nazirinin 1-ci Muavini Azərbaycan Ordusunun Baş Qərargah Rəisi General-Leytenant Kərim Vəliyev Türkiyə Respublikasında rəsmi səfərdədir. Bu barədə AXAR AZA Müdafiə Nazirliyindən bildirilib. Səfər çərçivəsində Azərbaycan nümayəndə heyətinin Türkiyə Respublikasının hərbi rəhbərliyi ilə bir sıra görüşlərinin keçirilməsi planlaşdırılır. Görüşlərdə hərbi-hərbi texniki, hərbi təhsil və bir sıra digər sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunacaq. Qeyd edək ki, Azərbaycan Respublikası Müdafiə Nazirinin 1-ci Muavini Azərbaycan Ordusunun Baş Qərargah Rəisinin ilk xarici səfəri məhz qardaş Türkiyə Respublikasına həyata keçirilir. Səfər sentyabrın 14-ünə dək davam edəcək. Hikmət Mirzəyev 44 günlük müharibənin ilk günündən Azərbaycan, Türkiyə və Pakistan bəşəriyyət tarixinə bir-birinə yaxın dost və qardaş ölkələr kimi düşüb. Bu əlaqələrin mərkəzində dayanan isə xalqlarımızın bir-birinə sıx şəkildə bağlı olmalarıdır. Buna əyani sübut kimi Azərbaycanın 2020-ci il sentyabrın 27-sində təcavüzkər Ermənistanın silahlı qüvvələrinə qarşı başladığı 44 günlük əks hücum əməliyyatının ilk günündən Türkiyə və Pakistanın Azərbaycana həmrəylik və dəstək nümayiş etdirməsini göstərmək olar. AXAR AZ xəbər verir ki, bu sözləri xüsusi təyinatlı qüvvələrin komandanı Vətən müharibəsi qəhrəmanı General-Leytenant Hikmət Mirzəyev deyib. Bugün ölkələrimiz arasında bütün sahələr üzrə əməkdaşlıq ən yüksək səviyyədədir. Regionun və xalqlarımızın təhlükəsizliyinin təmin edilməsi üçün əlaqələrimizin daha da gücləndirilməsi və inkişaf etdirilməsi istiqamətində mühüm tədbirlər həyata keçirilir, deyə Mirzəyev əlavə edib. General-Leytenant 3 qardaş 2021 beynəlxalq təlimlərinin hər 3 ölkənin hərbi qulluqçuları arasında geniş təcrübə və fikir mübadiləsi aparılacağına və onların peşəkar hazırlıq səviyyəsinin daha da artırılmasına böyük töhfə verəcəyinə əminliyini bildirib. Onlar Cənubi Qafqazda sabitliyi pozmağa cəhd göstərən ölkə statusunda çıxış edirlər təlim. ABŞ və Fransanın davranışları qəbul edilməz hesab olunur. Minsk qrupunun bu iki həmsədri Cənubi Qafqaza moderator rolunda daha daxil ola bilməyəcək Azərbaycanın 44 günlük tarixi zəfəri Cənubi Qafqazda yeni geopolitik reallıqlar yaradıb. Ermənistan məğlub edilib, bu düşmən ölkənin ordusu darmadağın edilib və rəsmi İrəvanın regionda mövqeyi artıq nəzərə alınmır, ənənəvi kaprizlərinə əhəmiyyət verilmir. Bundan sonra Ermənistan regional proseslərdə geopolitik şərtləri yerinə yetirən ölkə statusu ilə barışmalı olacaq. Rəsmi İrəvan daha uydurma erməni xəyallarını iddia kimi regional gündəmə çevirə bilməyəcək. Və Ermənistan artıq bu situasiya ilə tədricən barışmağa başlayıb. Ancaq bununla belə müəyyən problemlər də olmamış deyil. Belə ki, bəzi kənar güclər regionda sülhü və sabitliyi pozmağa cəhd göstərirlər. İkinci Qarabağ savaşının yekun nəticələrindən qaynaqlanan yeni situasiyanı dəyişməyə can atırlar. Və belə anlaşılır ki, Ermənistan vəziyyətlə barışmağa meyil göstərsə də, həmin kənar güclər buna imkan vermirlər. Xüsusilə də dünyanın iki nüfuzlu dövləti ABŞ və Fransa Cənubi Qafqazda sabitliyi pozmağa cəhd göstərən ölkə statusunda çıxış edirlər. ATƏT-in Minsk qrupunun həmsədirləri olan bu iki ölkə yeni geopolitik situasiya ilə barışmaq istəmirlər. Status mövzusunu gündəmdə saxlamaq cəhdləri ilə regional vəziyyəti gərginləşdirməyə can atırlar. Ermənistan status mövzusunun artıq qapandığını artıq anlayır. Rəsmi Bakının bu məsələnin müzakirəsinə bundan sonra imkan verməyəcəyi ilə də barışıb. Paşinyan hakimiyyəti bu məsələdən sadəcə daxili auditoriya üçün istifadə edir.
Ancaq Vaşinqtondan və Parisdən Ermənistana edilən zənglər verilən açıqlamalar vəziyyəti gərginləşdirir. Rəsmi İrəvan status mövzusunun həmişəlik qapandığını anlasa da, iki həmsədir ölkənin canfəşanlığı sayəsində ümidlərini qorumaq şansı qazanır. Bütün bunlar azmış kimi ABŞ və Fransanın İrəvandakı səfirləri Ermənistanın vəkilləri rolunda çıxış edirlər. Rəsmi İrəvan status mövzusunu unutmağa başladıqda dərhal xatırladılar. Paşinyan hakimiyyətini yerinə yetirə bilməyəcəkləri vədlərlə ruhlandırmağa çalışırlar. Fransanın rəsmi dairələri və İrəvandakı səfiri Ermənistana dəstək verdiklərini artıq açıq mətnlə bəyan etməyə başlayıblar. İsrarla Minsk qrupu çərçivəsində sülh danışıqları vədedirlər və bu mövqelərinin dəyişməz olduğunu vurğuluyurlar. ABŞ rəsmiləri və İrəvandakı səfiri də qətiyyən fransızlardan geri qalmırlar. ABŞ-ın dövlət katibi Antony Blinken vaxtaşırı rəsmi İrəvana Minsk qrupu çərçivəsində ürək-dirək verir. ABŞ-ın İrəvandakı səfiri Lin Tracy isə tez-tez Azərbaycan-Ermənistan sərhəd bölgəsində peyda olur. Vəziyyətlə tanış olur, erməni hərbçilərinə Ermənistan sərhədlərini necə qorumaq lazım olduğunu öyrədir. İmkanı olsa, bəlkə də əyninə Ermənistan ordusunun hərbi formasını geyinib əlində silah səngərə də girəcək. Amerikalı xanım səfir son açıqlamasında rəsmi İrəvana hər şeyin yaxşı olacağını da tam təminat verib. Biz ATƏT-in Minsk qrupu formatında tərəflərin danışıqlar masasına qayıtmaları üçün hər şey edirik. Hesab edirik ki, problem danışıqlar yolu ilə həll edilməlidir. Ancaq xanım səfir münaqişə tərəflərinin Minsk qrupu formatında qurulan danışıqlar masasından niyə qalxdıqları nədənsə xatırlamaq istəmir. Münaqişə tərəfləri nə az, nə çox düz 30 il həmin danışıqlar masa arxasında oturublar. Uzun-uzun danışıqlar aparıblar, mübahisə ediblər, ancaq nəticə olmayıb. Sonra münaqişə tərəflərindən biri Azərbaycan bu danışıqlardan bezib, səbri tükənib savaşa başlayıb. Minsk qrupu həmsədrlərinin 30 ilə nizamlaya bilmədiyi problemi cəmisi 44 gün ərzində həll edib. Və Minsk qrupunun problemi həll edən deyil, onu daha da dərinləşdirməyə çalışan qurum olduğu da sübuta yetirilib. İndi problem artıq mövcud deyil. Azərbaycan onu həmsədrlərin mövqeyinə və istəyinə əhəmiyyət vermədən ən ədalətli şəkildə həll edib. Ancaq Amerikalı xanım səfir hələ də hansısa problemin həll üçün tərəfləri növbəti 30 illik danışıqlara çağırır. Üstəlik nə qədər mənasız bir çağırış etdiyini deyəsən özü də anlayır. Başa düşürük ki, fundamental problemlər mövcuddur. Ancaq hesab etmirik ki, Qarabağ problemi həll olunub. Bu məsələ ATƏT-in Minsk qrupunun gündəmində qalacaq. Təbii ki, Amerikalı xanım diplomat fundamental problemlər dedikdə Azərbaycanın tarixi hərbi zəfərini nəzərdə tutur. Çünki Ağ Evdə Azərbaycanın bu tarixi zəfəri ABŞ-ın Cənubi Qafqazda olan maraqları üçün ən ciddi problemə çevrilib. Ona görə də ABŞ üçün problem həll edilməmiş qalır. Ancaq Ağ Ev bu vəziyyətə müdaxilə imkanlarına da sahib deyil. Rusiyadan fərqli olaraq ABŞ və Fransa regionunda yalnız Minsk qrupunun həmsədri kimi təmsil oluna bilirdilər. Azərbaycan ordusunun qələbəsindən sonra isə bu qurum da öz əhəmiyyətini itirdi. 30 illik faydasız mövcudluqdan sonra beynəlxalq siyasət məkanından yox olmaq mərhələsindədir. ABŞ və Fransa isə bu reallıq ilə heç cür barışmaq istəmir. Nəyin bahasına olursa olsun Minsk qrupunu yenidən dirçəltməyə çalışır.